Prezident İlham Əliyev martın 10-da Gürcüstanın prezidenti Georgi Margalaşvili ilə görüşüb. Görüşdə ölkələrimiz arasında ikitərəfli münasibətlərin müxtəlif sahələrdə uğurla inkişaf etdiyi vurğulandı. Yüksək səviyyəli görüşlər zamanı əldə olunan razılaşmaların və qəbul edilən qərarların icrasının əlaqələrimizin daha da möhkəmləndirilməsi işinə xidmət etdiyi bildirildi. Ölkələrimiz arasında həyata keçirilən qlobal layihələrin regional əməkdaşlığın gücləndirilməsi baxımından da önəmi qeyd edildi. Azərbaycan-Gürcüstan dostluq və yaxın qonşuluq münasibətlərinin qədim tarixə və ənənəyə malik olduğu bildirildi. Strateji dostluq əlaqələrimiz bundan sonra da genişləndirilməsi üçün yaxşı imkanların mövcudluğu vurğulandı. Gürcüstan prezidenti Georgi Margvelashvili bu səfər zamanı da Azərbaycanda gedən inkişaf proseslərinin onda dərin təəssürat yaratdığını qeyd etdi. Söhbət zamanı Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkil etdiyi 4-cü Qlobal Bakı Forumunun yüksək səviyyədə keçirildiyi bildirildi. Bu tədbirin beynəlxalq və regional məsələlərin müzakirəsi üçün yaxşı fürsət yaratdığı qeyd olundu. Ölkələr arasında əməkdaşlıq əlaqələrinin inkişafı baxımından forumun mühüm əhəmiyyət daşıdığı vurğulandı.